Salam, hər vaxtınız xeyir, dəyərli izləyicilər. Kanal 13 İnternet Televiziyasının efirində yayımlanan sizin tribuna verilişinin növbəti buraxılışında xoş gördük hər birinizi. Qarşıdakı dəqiqələrdə biz Azərbaycanda baş verən ictimai-siyasi proseslər, işgəncələr və mətbuata olan baskılar haqqında müzakirələr aparacaq. Bunun üçün biz studiyamıza qonaqlar dəvət etmişik. Məndən sağa da əyləşən Xalid Bağırov. Xalid bəy, xoş gəlmişsiniz. Hüquq müdafiəçisi, hüquqşünas. Və məndən solda əyləşən Hilal Məmmədov. Hilal bəy, xoş gəlmişsiniz. İnsan hüquqlarını müdafiə mərkəzinin idarə heyətinin üzvü, hüquq müdafiəçisi. Hilal bəy, ilk sualı sizdən başlayaq. Siz həm də keçmiş vicdan məhbususunuz. Azərbaycanda ümumiyyətlə indiki vəziyyəti necə dəyərləndirirsiniz ümumi şəkildə? İnsan hüquqlarının müdafiəsi baxımından əlbəttə ki, vəziyyət xeyli acınacaqlıdır. Yəni, insan haqları açıq-aşkar şəkildə tapdalanır və xüsusən son hadisələr, son baş verən hadisələr bunu açıq şəkildə nümayiş etdirir. Və əlbəttə, bu xeyli xoşa gəlməz hadisələrdir. Mən özüm də bilirsiniz ki, 2021 iyun 2012-ci ildə qondarma bəhanələrlə, qondarma ittihamlarla həbs edilmişəm və yeri gəlmişəm, vəkilim də, vəkillərimdən biri də Xalid Bağırov olmuşdur. Yəni, bütün bu hadisələrin içində olmuş və ilk dəfə olaraq, yəni bizim ilk qaldırdığımız, yəni o vaxt qondarma bəhanə ittihamları bizə qarşı qaldıranda, biz də öz növbəsində bizə qarşı işgəncə tətbiq edildiyindən bununla bağlı cinayət işinin açılmasını tələb etdik və bütün proseduraları keçərək Avropa Məhkəməsinə müraciət etdik və Avropa Məhkəməsində də biz qalib gəldik. Yəni, haradasa 2016-cı ilin fevralın əvvəllərində bu barədə Avropa Məhkəməsinin, İnsan Haqları üzrə Avropa Məhkəməsinin müvafiq qərarı var. Əfsuslar olsun ki, bir il, bir aydır həmin həm təzminatla bağlı və digər tələblər yerinə yetirilməmişdir. Yəni, həmən təzminat ödənilməsidir? Xeyr, xeyr, ödənilməmişdir. Xalbəy, siz necə hesab edirsiniz? Bugün Azərbaycanda həm işgəncələrlə bağlı, həm hüquq pozuntuları ilə bağlı. İndi çünki ən çox insan hüquq azadlıqlarının pozulmasından daha çox bəhs olunur və buna biz konkret olaraq elə son günlərdə həbsləri nümunə kimi göstərə bilərik. Buyurun. Qeyd edim ki, Azərbaycanda insan hüquqlarının vəziyyəti heç vaxt ürək açan olmayıb. Sadəcə problemin aşağı-yuxarı idarə etməyə çalışıb hakimiyyət. Bəzən görüntü yaratmağa çalışıb ki, problemin aradan qaldırılması üçün cəhdlər göstərir. Bəzən bu sahədə beynəlxalq təşkilatları cəlb edib, əməkdaşlıq görüntüsü yaratmağa çalışıb, bəzən onların tövsiyələrini hətta icra eləməyə cəhd edib. Lakin genel olaraq əsasən də bu 2002-ci ildən sonra hakimiyyətin bir önəmli bir siyasəti var idi. Özünü legitimləşdirib, qərbə inteqrasiya etməklə özünü legitimləşdirib, eyni zamanda da demokratiyanı imitasiya elətdirməyə çalışırdı. Bunun da əsas yollarından biri kimi o lazım olan beynəlxalq institutları bu ya və ya digər şəkildə ələ almaqla özünün legitimliyini təmin eləməyə çalışırdı. Və buna görə də belə təəssürat yarana bilirdi ki, Azərbaycanda insan hüquqları o qədər də problemli deyil. Azərbaycan təbii ki, Sovetlərdən çıxmış bir ölkə kimi, insan hüquqları problemi ilə çıxmış bir ölkə kimi getdi. Zaman getdikcə problemləri çözəcək, insan hüquqlarının bərqərar olduğu bir cəmiyyətə çevriləcək. Yəni, insan hüquqlarının bağlı problemləri Sovetin dövründə. Təbii ki, oradan gəlmişdi. Yəni, orada yüklə gəlmişdik. Amma demokratikləşmə sürəcində bu problem aradan qalxmalıdır. Demokratiya nədir? Demokratiya ölçülə bilən bir standartdır. Onun şərtlərindən, ölçü vaidlərindən biri insan hüquqlarının vəziyyətidir. Yəni, demokratikləşir isə bu insan hüquqlarının vəziyyəti yaxşılaşmaya doğru getməlidir. Amma görünən o idi ki, 2002-ci ilə qədər Avropa Şurasına girəndə biz bəzi görüntülər yaratmaqla, qanunlar qəbul etməklə, ombudsman institutu yaratmaqla, bələdiyyələri qurmaqla, bütün sferalarda müəyyən bir oyun qaydaları təsbit etməklə görüntü yaradırdıq ki, bizdə insan hüquqları hər şey bərqərar olur. Lakin bir müddət sonra
bəlli oldu ki, bütün bunlar imitasiya idi. Bizim üçün bəlli idi zaten. Dünya üçün bəlli olmağa başladı ki, bütün bunlar bir yalancı oyundu. Kartdan tikilmiş evdi və bir gündə bu uçacaq. Və 2013-cü ildən bəri artıq hakimiyyət özü də gördü ki, artıq çətindir. Daha çox imitasiya eləmək çətindir. 2013-dən sonra 2011-ə baharında sonra ilk dəfə imitasiyadan yayınmaq cəhəti, sonra 2012-nin hərəkətliliyi cəmiyyətdə, sonra Eurovision və digər beynəlxalq tədbirləri ölkəyə gətirməklə mən indi qədər təəccüb edirəm ki, hansı ağılla bunlar o tədbirləri ölkəyə gətirirlər ki? Yəni sən özün yalancı demokratiya qurursan və içivə də qəlbi çəkirsən ki, gəl bax, yalan oğlu oyunumu tut. Və bütün bu inteqrasiya nəticəsində 2013-dən sonra açıq-aşkar ortaya çıxmağa başladı ki, bütün bunlar oyundu və hakimiyyətin də yeganə bir yolu qaldı. Artıq kifayət qədər də pulu yox idi o imitasiyanın. Məsələn, imitasiya nəyin hesabına başa gəldi? Bəlli oldu ki, Avropa Şurasında bəzi adamların haqq hesablarının çatdırılması ilə. Məsələn, İtaliya prokurorluğundakı araşdırma. Və 2013-cü ildə, bəli, Avstriyadakı iş, nə bilim, İsveçdəki cinayət işi təzəlicə. Məsələn, bu hər şey ortaya çıxmağa başlayanda və bir dəfəlik artıq imitasiya eləməyin yeri olmadı və hakimiyyət də açıq-aşkar başladı imitasiya eləmədən hər şeyi necə varsa əsl üzünü göstərmək. Olduğu kimi görünmək. Olduğu kimi görünmək. Bu gün hakimiyyətin 20 ildə nədirsə onun görüntüsü o bugündür. Bu gündür. Təşəkkür edirəm. Azərbaycanda etnik qruplar və yaxud da belə deyək, azlıqlar, söhbət milli azlıqlardan gedir. Milli azlıqlar və etnik qruplarla bağlı. Niyə cinsi azlıqları kənarda qoyursunuz? Yox, onların da hüquqları pozulur. Onlar insan deyil. Yəni bunların bu mənada hüquq və yəni pozuntular var mı? Yəni müşahidə olunur. Yəni məhz ona görə, yəni məhz bu adam məsələn tatdır, məhz bu adam ləzzidir, məhz bu adam tanışdır. Onun milliyyətliyinə görə hər hansı bir pozuntu var mı? Demək, ümumiyyətlə desək, bugün bütün insan, bayaq qeyd elədim ki, hüquqları total şəkildə tapdalanır və total şəkildə insan hüquqları tapdalanırsa, əlbəttə ki, hər bir Azərbaycan dövlətinin, hər bir vətəndaşına bu şamil olunur. O cümlədən digər milli azlıqların, o cümlədən talış və digər xalqların hüquqlarına da aiddir. Yəni, əgər bu cəmiyyətdə, əgər bir cəmiyyətdə insan hüquqları, insana hüquqi bir dövlət, hüquqi bir cəmiyyət yoxdursa, demək olmaz ki, hansısa bir xalqa, yəni deyək ki, Türk xalqının hüququ digər xalqın hüququndan daha üstündür. Əslində, baxanda bütün xalqların hüquqları tapdalanır və hər bir bəşərin hüququ tapdalandığı kimi. O ki, qaldı milli azlıqlar, bu əlbəttə bu xeyli həssas bir problemdir. Bu həssas bir problemdir. Bildiyiniz kimi mən rəhmətlik Novruzəli Məmmədovdan sonra Talışı Sədo qəzetinə rəhbərlik etmişəm və bugün sadəcə olaraq texniki problemlərlə bağlı hələ ki qəzetdə nəşr olunmur. Yəni çap olunmur da Talışı Sədo qəzetində. Bəli, hal-hazırda bizim qəzet çap olunmur Talışı Sədo. Yəni sırf texniki problemlərlə bağlıdır. Amma biz bilirik ki Novruzəli Məmmədov niyə həbs olunub və ondan sonra o cümlədən bizim də həbsimizdə bununla bağlı və bir qism insanlar bu istər ölkə daxilində, istər xaricdə bilərəkdən və yaxud bilməyərəkdən bu məsələni qabartmaqla və nəsə... Nurzəli Məllibin həbsində konkret olun milli kimliyi əsas götürülürdü, yoxsa umu fəaliyyəti, məqbul yox, həm də təqrimcində profesor idi. Bəli, Roman German sektorunun şöbə müdürü idi Dilçilik İnstitutunda. Orada əsas məhz bilavasitə onun etnik, milli problemlərlə bağlı həbs edilmişdi. O cümlədən bizim həbsimizdə də əsas, yəni ana xətti təşkil edən məsələ bu idi ki, biz milli ayrı seçkilik salmaq istəmişik. Halbuki özlərinə də çox gözəl bir bəlli idi ki, əksinə biz həmişə bu ayrı seçkilikdən uzaq olmuşuq. Azərbaycanda yaşayan bütün insanların, xalqların bərabər hüquqları uğrunda mübarizə aparmışıq. Deməli, buradan belə bir nəticə çıxır ki, əslində bu problem ümumi bir problem olduğu üçün bir qisim maraqlı dairələr, maraqlı insanlar aralarımızda nifaq salmaq istəyir. Yəni, inşallah bu baş tutmayacaq, olmayacaq. Çünki bugün Azərbaycanda yaşayan bütün xalqlar, bütün insanlar, biz bilirik ki, bizim vahid problemimiz var. Vahid bir problemimiz var, insanlara dəyər vermək.
Bax, bu dəyər çərçivəsində mən əminəm ki, hüquqi, demokrati bir cəmiyyət bərqərar olsa, hamının da hüququ bərabər şəkildə qorunur. Amma həm də hesab edirsiniz ki, hakimiyyət milli məsələlərdə həssasdır. Xeyli. Və hətta onun həbs edəcək qədər narahatdır. Bəli, məsələn, bir kiçik bir misal... Bir olur, mən bu sualla cavab verim. Hilal müəllimin işi üzərindən cavab verim. Əslində bu hakimiyyətin Azərbaycanda istədiyi bir şey var. İnsanları lokallaşdırmaq. Çünki bu avtoritar rejimlər insanları lokallaşdırırlar. Yəni, insanları bir-birindən qopardırlar, bir-birinə güvənini dağıdırlar və onun üzərindən idarə edirlər. Hakimiyyətin bu ölkədə istədiyi bir şey var. Bütün insan ki, sosial qrup, etnik sosial qruplar, digər kriteriyalar üzrünə formalaşmış sosial qruplar üzərində də qarşılıqlı etimadsızlıq mühiti olsun. Məsələn, Hilal müəllimə ittiham veriblər ki, Hilal müəllim milli, dini, etnik ayrı seçkili salıb və ittiham veriblər. Müvəkkil olmuşam. Və təsəvvür edin ki, əsas olaraq ortaya bir məqalə atıblar. Və məqalə də nəyin haqqındadır? Rafiq Əliyev haqqında. Rafiq Əliyev kimi tələbələrə Rafiq Əliyevin nümunə gətirir. Mənim mövzuda heç bir nə milli, nə dini, nə etnik bir mövzu yoxdur. Sadəcə məqaləni atıblar, başını qoyublar ki, etnik ayrı seçkilik, yəni cəmiyyətdə bu təəssürat yaradılsın. Amma o məqalədə, məşhur məqalədə Turanda yayılmalıb, böyük bir məqalədə, indi Turanda həmin kontaktas saytında oturub o məqalə. Rafiq Əliyevə Biznes Universitetinin tələblərini işdən qovularkən yazılmış müraciətdə tələbələrə ki, Rafiq Əliyevi oxuyun, professorları oxuyun, bugün bəşəriyyət 20-ci əsrdir, belə bir tələbələri müraciətdir. İkinci bir məsələ, bir məqalə atmışdır ortalığa ki, bəs biz ekspertdən, dilçi ekspertdən məhkəmədə tələb edirik ki, bax burada hansı etnikdən və hansı etniklərdən söhbət gedir və xahiş edirəm, onlar arasında nifaq necə salınır? Bunu bizə izah edir. Ekspert nədirsə yaxşıdır. Burada yəhudilərlə müsəlmanlar arasında nifaq salınır. Təsəvvür edin ki, və zalda oturanlar hamısı şok oldu ki, hamı Hilal müəllimdə etnik zəmində, milli, yəni talış-tüş mövzusunda milli... yəni ki, təsəvvür edin ki, bir dəfə edin ki, hamı mövzu dəyişir və ekspert qadın bir xanım idi və aydın olur ki, yəni bu qədər, bu kimə edib? Bu iddiamın müəllifi kimdir? Hakimiyyət. Bunu niyə edir? Bunun məqsədi də odur ki, ölkədə dini, bu mövzuda, həm dini mövzuda, həm etnik mövzuda, həm digər sahələrdə insanlar arasında ehtimad olmasın. Çünki ehtimad olandan sonra insanlar arasında ehtimad, insanlar arasında bircə fəaliyyəti formalaşdırır və insanların bircə fəaliyyətdə hakimiyyət üçün təhlükədir. Ümumiyyətlə, yəni hər üçüzə mən bir sualla müraciət edeyim. Ümumiyyətlə, Azərbaycanda etnik zəmində hər hansı problem varmı? Yəni qısa edək ki, növbə... Mənşət. Baxın, çox qəşət. Diskriminasiya, mənşət zəmində diskriminasiyadan danışaq. Mənşət zəmində diskriminasiya o vaxt olur ki, məsələn, deyək ki, ləzgi türkə... Bunun tənzəri məsələdə. Ləzgi türkə qız vermir, türk talışa qız vermir. Belə bir problem var ölkədə? Problem varsa da, bu süni şəkildə ortaya atılan problemdir. Ayrı-ayrı problemlər ola bilər olsun. Məsələn, mən bildim ki, məsələn, bizim talış aktivistlərin öz dillərində radio istəyirlər, televiziya, qəzet, bu imkanları yaradılması. Bu problem var, hala o məmlədir ki, amma bütün ölkədə hər kəsin problemi var zaten. Zaten demokratik ölkə yoxdur. Təşəkkür edirəm. Hilal bəy, siz konkret sualınızı cavab verin, sonra mən də sualınızı. Əlbəttə ki, bayaq qeyd elədim ki, ümum insan haqlarının tapdalanması baxımından, o cümlədən talış xalqının da şübhəsiz ki, kifayət qədər problemləri var və bu problemlər həll olunmur. Məsələn, adi bir, xırda bir misal ki, Cənub TV var, məsələn, bizim... Yox, mən konkret sual verim ki, Azərbaycanda konkret olaraq etnik zəmində, cəmiyyət arasında söhbət... Yox, cəmiyyət arasında əlbəttə ki, heç bir problem yoxdur, əlbəttə. Demək, Azərbaycan əgər bir neçə xalqlardan ibarət dövlətsə, burada talışlar, tatlar, ləzgilər, avarlar və s. ibarətlərsə, o zaman belə bir məsələ ortaya çıxır ki, idarəçilikdə bunların hamısının maraqları nəzərdə alınır. Başa düşmədim, yəni... Azərbaycanda idarəçilikdə kimin yeri var ki? Əgər demokratik seçkili institutlar formalaşsa, hər kəsin nə qədər yeri olacaqsa, talış xalqında o qədər səs haqqı olacaq. Yəni, belə deyək, Zərdabda yaşayan bir türkün və yaxud da Kürdəmirdə yaşayan bir insanın hakimiyyətdə səs hüququ var mı, seçmək hüququ var mı ki, digərlərinin olsun? Yəni, sadəcə səs vermək hüququ olmalıdır bu ölkü. Demokratiyanın ilkin prinsipi olmalıdır. Səs verib hakimiyyət formalaşdırmaq hüququ. Bu yoxdur.
Siz bu fikirlərlə davam edin. Deməli, mənim fikrim yox. Mənim fikrim bir qədər fərqlidir ki, ümumiyyətlə Azərbaycanda milli azlıqların hüquqlarının qorunması haqqında Avropa konvensiyası var. Bu konvensiyaya qoşulub 2001-ci ildə. Hansı ki, digər milli azlıqlar barədə qanun qəbul olunmalıdır 2001-ci ildə öhdəni götürüb ölkə, lakin bugünə qədər o əməl olunmayıb. Yəni, bu qanun qəbul edilməyib. Bircə məlum qanun həmin 92-ci ildə... Qanun sənə nəzərdə tutulur? Milli azlıqların hüquqlarının qorunmasına dair qanun. Yəni, belə deyək, milli azlıqlar haqqında çərçivə qanun. Çərçivə konvensiyası. Və çərçivə konvensiyası. Bir də var, o da ratifikasiyada olunub, yəni bu konvensiya. Və 2001-ci ildə, təsəvvür edin, bunu 2 il ərzində öhdəçilik götürüb və sizin dediyiniz həm siyasi, həm mədəni hüquqlar ki var, o hüquqlar ödənilməlidir, onlar verilməlidir, onlar verilməyib. Yalnız bircə Xalq Cəbhəsinin hakimiyyəti dövründə 92-ci ildə milli azlıqların hüquqlarının qorunması haqqında qanun var. Qanun dedikdə ki, direktiv xarakter daşıyan belə bir o vaxt qərar qəbul edilmişdi, amma bu... deklarativ bir xarakteri daşıyır. Yəni, siz milli azlıqların hüquqlarının verilməsi deyiləndə nə nəzərdə tutursunuz? Onların mədəniyyət mərkəzləri, mətbuat səhifələri? Bəli, onların mətbuatı, ora televizor, ora təhsil, or daxildir, təhsil daxildir. Bütün bu sahələr, yəni bu barədə bu böyük bir sənətdir. Yəni, bu böyük bir sənətdir və bu sənət, məsələn, deyək ki, belə deyək, mən bir qədər ola bilsin ki, müqayisə yaxşı olmaq, məsələn, heyvanların, ev heyvanları və yaxud digər heyvanların hüquqlarının qorunması haqqında deyək ki, alim bizim Milli Məclisin qanunları var və yaxud digər, amma insanların hüquqlarının qorunmasına dair əfsus olsun ki... Qanun var, amma əməl olunmur da bəzi. Bəli, qanun var, yəni məsələn, heyvanlara qarşı bir kobud, bir rəftar, cinayət məcəlləsi var, onun və yaxud necə qorunmalı. Amma milli azlıqlar haqqında konkret bir qanun indiyə qədər qəbul edilməmişdir. Halbuki öz öhdəsində öhdəçilik götürülmüşdür. Azərbaycan hökuməti götürüb. Məsələn, mən bir kiçik bir misal dedim ki, əgər Cənub TV, əgər 7 regionda, bir rayonda, deyək ki, bu Talış regionunda, əgər 1 saatlik, 10 dəqiqəlik bir Talış dilində bir veriliş verilmişsə, bunun və yaxud deyək ki, dərsliklər orta məktəblərdə 1-4-cü siniflər, çünki ibtidai siniflərdə dərsliklər bir dəfə 2005-ci ildə cüzi bir tirajla buraxılıb, indiyə qədər buraxılmırsa və əgər indiyə qədər bu müəllimləri yetişdirən, deyək ki, bunun çox xüsusi şöbələri olmalıdır, universitetdə fakültələr yetişdirməli, əgər yoxdursa, biz onda onların bu hansı hüquqlarının qorunmasından... Təşəkkür. Xalq bəy, əgər dərsliklərə talışçının salınması, müəyyən mətbuat orqanlarının açılması, məktəblərdə bunların tədris olunmasından yəni, hüququn tələbi kimi qoyulursa... Özür istəyirəm, zaten bizdə məktəblərə tədris vardır talışçında. Amma 1-4-dür, keyfiyyəti yoxdur. Yəni, tədris var, salınır. Tədris var mı Talış dilində? Yox, 1-4 dilində salınır, formal var. Formal amma bir Talış dilindən dərs deyəcək, müəllimi buraxaq, institut yoxdur. Kadr yetişdirmək. Yəni, kadr yetişdirmək. Yəni, tədrisi rəsmən salıblar, çoxdan salıblar, 90-cı illərdən bəlli belə insan var da. Amma nə dərsliyi buraxan var, dərsliyi buraxılmır ki, yəni, nə dərsliyisən? Məsələn, nə də müəllim buraxan yoxdur. Məsələn, bu ibtidai primitiv şeylərdir, bunlar yoxdur. Məsələn, amma onda o zaman əslində dərsi, məktəb səviyyəsində bu tədris olunur. Bilirsiniz, ibtidai siniflərdə formal olaraq dərslər keçirilir. Əslində, bu formal nədir? Mən yenə də təkrar elədim ki, dərsliklər var formal olaraq. 2005-ci ildə buraxılıb, çox cüzi bir tirajına, amma o dərslər keçirilmir. Yəni həmin dərs saatı məktəblərə salınır. Məktəblərdə var. Məsələn, deyək, həftəlik 2 saat daxil salınır, 1-4. Bəs o dərs həmin o dərs saatı boş keçir, yoxsa? Demək olar ki, ya idman dərsi, ya məktəb dərsi, ya bir başqa dərslər keçirilir. Yəni bunun effekti yoxdur. Müəllim kadr yoxdur. Müəllim kadrlarda yoxdur. Bilmirlər harda. Yəni kadrlarda yoxdur. Və o sizin bayaq verdiyiniz bir sual verdiniz ki, əgər hamısı digər xalqlara da belə bir hüquq verilsə, bu ölkədə bir xaosa, xaotik ki, mən bu çox köklü bir səhv bir mövqedir. Yəni biz arzumuz hüquqi, demokratik bir dövləti bərqərar olmasını arzulayırıq. Hüquqi bir cəmiyyətdə, dövlətdə hamı bir-birinə hörmətlə yanaşır və bir vəzifə borcu sayar ki, bütün digər xalqlar da hüquqları qorunsun eyni dərəcədə. Xalq bəy, mən bildiyimə görə Azərbaycanda Talış Mədəniyyət Mərkəzi var və Rafiq Cəlilov adlı şəxs orada rəhbərdir onun. Ümumiyyətlə, bax, siz bu məsələlərlə bağlı nə qədər razısınız? Yoxsa yəni, normal şəkildə bu Talış Mədəniyyət Mərkəzindən fəaliyyət göstərə bilir mi? Valla, mənim əlaqəm yoxdur o cəmi mərkəzdən. Bu barədə mən danışa bilərəm. Xalid müəllim bəy bir vəkil kimi, doğrudan da bu məsələlərdən yaxın yoxdur, amma mənim bağlılığım var. Yəni, çünki Mədəniyyət Mərkəzinin həm də
Mən sizə bir məlumat verim ki, Talış Respublika Talış Mədəniyyət Mərkəzi 92-ci ildə, 1991-ci ildə rəsmən qeydiyyata alınmışdı Sovet dövründə. Ola Sovet dövründə qeydiyyata alınmışdı. Elə ki, biz müstəqil olduq. Müstəqil olandan sonra bu günə qədər əslində baxanda o rəsmi qeydiyyatdan, belə deyək, təzədən qeydiyyatdan keçirilməlidir. Bu keçirilməyib. Və Novruzəli Məmmədovun özün və Seyfullah Əsədullayevlə birlikdə Ədliyyə Nazirliyinə müraciəti var bu barədə. Təsəvvür edin. 2003-cü ilə qədər rəsmi cavab verilmir. Və ondan sonra hətta Talışı Sədo qəzeti ki, Mədəniyyət Mərkəzinin təsisçisi idi qəzeti, Novruzəli müəllim vəziyyətin bu cür ağırlığını görüb təsisçi kimi həm də öz adını yazır o qəzetə. Yəni rəsmiləşdirir. Və bu günə qədər əslində baxanda o qeyri-rəsmidir. Halbuki rəsmi hakimiyyət nümayəndələri Mədəniyyət Mərkəzi rəsmi bir orqan kimi qəbul qeyd ediblər kağızlarda. Amma o rəsmi deyil deyək. Siz təsəvvür edin, əgər bir xalqın sırf mədəniyyət mərkəzinə, əgər belə bir diqqətsizlik varsa, hətta bunu yeri söhbətini demirəm, bunun nə demək olar? Yəni, bir süni şəkildə bu problem qaldırılır, süni şəkildə. Mən yenə də fürsətdən istifadə təkrar edirəm ki, bu cəmiyyətə, ictimaiyyətə, bizim bir-birimizə, münasibətimizə qətiyyən dəxli yoxdur. Əksinə, bugün hamımızın, bütün demokratik qüvvələrin maraq dairəsindədir ki, ölkədə belə bir hüquq bərabərliyi təmin olsun. Yəni, siz də başqa bizim, deyək ki, sırf türk qardaşlarımız, bacılarımız da çox sevinər ki, Talış dilində bir konferans keçirsin, bir mədəni tədbir keçirsin. Mən 20 ildən sonra buna bir, belə deyək, bir təşəbbüs göstərdik Astarada 2012-ci ildə. İlk dəfə olaraq Talış folklor gecəsini keçirdik və nəticəsi də oldu ki, bir neçə gündən sonra məni həbs etdilər. Hilal bəy, çox maraqlı bir mövzuda toxundunuz. Mətbuatla bağlı siz qeyd elədiniz. Bu yaxın günlərdə mənim qarşıma çıxdı Talışistan televiziyası. Və orada Azərbaycan dövlətinə, belə deyək də, süni dövlət və s. bu cür anlayışda, yəni separatizmə təbliğ eləyən bəzi fikirlər səsləndirilirdi və orada Azərbaycan dövlətçiliyini şübhə altına alanca fikirlər var idi orada. Bə, sizin bu cür televiziyalarla, yəni bu cür mətbu orqanlarla yəni fəaliyyətinə münasibətiniz nədir? Demək, Talış dilində bir gözəl bir məsəl var, deyir, çımı səpa səpabı bir, şağıl bəçımı soğudəni vəşi. Yəni, mənası budur ki, əgər mənim əgər himayəmçi ədalətli bir varsa, biraz ola bilsin ki, mənası öz yəni, ölkəmdə himayə edən ədalətlidirsə, varsa, özə qırağdan bir kimsə də müdaxilə edə bilməz həyatımə. Yəni, bu gün biz özümüz, mən o televiziyaya heç bir ünsiyyətim yoxdur və heç bir dəfə də olsa dinləməmişəm, xəbərim yoxdur, belə bir barədə məlumatım yoxdur. Amma bu boşluqdan yaranmış olan bir məsələ, əgər ölkəmizin özündə belə bir TV yaranırsa, heç olmasa bizdə deyək ki, Talış regionunda, Lənkəranda bir yarım saatlik 10 dəqiqəli bir verilişə verilirsə, mən elə başa düşürəm ki, o həmin o standlar da öz başına mahiyyətini itirər. Ya qoy fəaliyyət müstəqil göstərsin. Yəni biz buna qarşı da deyilik kimsə haradasa. Yəni bu bizim o da bir söhbət birbaşa Azərbaycan dövlətçiliyinə yönəlik separatizm separatçı təbliğatlardan gedir. Mən yenə də mənim qətiyyən doğrudan da bu barədə heç bir məlumatım yoxdur. Çünki biz Talışlar, Azərbaycanda yaşayan bütün Talışlar hamımız Azərbaycan dövlətçiliyi uğrunda mübarizə aparırıq, qoruyuruq və bizim fikrimiz, zikrimiz budur ki, bu dövlətin bir nümayəndəsi kimi bunun keşiyində duraq. Və hər hansı bir formada bundan uzaq. Xalq bəy, siz necə düşünürsünüz? Yəni, bu mənim, yəni ki, bu televiziyadan, internet televiziyada səfirləmişsə, xəbəriniz varmı belə bir separatçılıq yönümlü təbliğatın aparılması ilə bağlı? Birincisi... Və bu ölkə üçün nə qədər zərərli ola bilər? Ölkədən kənarda, Rusiyada o qədər ölkədən zərərli şeylər var ki, Rusiya tamamilə Azərbaycana zərərlidir. Təkcə bu mövzuda, bütün mövzuda Azərbaycana zərərlidir. Sən biləmirəm ki, hələ bir televiziyada Rusiyadan fəaliyyət göstərir. Mən bilən Azərbaycanda heç bir televiziya fəaliyyət göstərmir. Yox, göstərmir. Bu bizim dilimizdə heç bir televiziya fəaliyyət göstərmir. Yəni, niyə fəaliyyət göstərmir bu sualı artıq yəqin ki, cavab verdik, yəni olmur, qoymurlar. Çünki mən bilirəm ki, bir gənc uşaqlar var idi, sizin televiziyə kimi bir internet televiziyə qurmağa çalışdılar. Hirkan TV idi, səhv eləmirəmsə.
qurmağa çalışdılar. Bütün dövləti bayramları talışdırında təbriklərlə başlayırdılar. 28 mayı, 18 oktyabrı belə bir amma çox təəssüf ki, dəstək verən olmadı. 4-5 proqram buraxdılar və dayanmalı oldular. Amma ondan fayda yəni, olmadı cəhətdən yoxsa təbii ki, başqalar... yəni açıq hiss edeyim ki, belə mövzular dövlətin diqqətində olmalıdır. Dövlətin diqqətində olmalıdır. Məsələn, fikir verirsinizsə, dövlət yığırlar, multikulturalizm deyib, yığırlar Yahudinin, dindarı, nə bilir, katoliki, matolik hamısını yığır stola, bir nümayiş elətdirirlər ki, bizdə hamısının yeri var. Yəni, bu şəkildə bu görüntü üçün olmamalıdır, real olmalıdır. Real olmalıdır ki, dəstək verməlidir. Amma o ki, qaldır Rusiyadan nə yayılınırsa, Ermənistandan nə yayılınırsa, təbii ki, Azərbaycanın mənafiyini o işləyəməz. Bundan gözlürsünüz ki, oradan yayınlanıb Azərbaycanın mənafiyini işləsin. Təbii ki, mümkündür. Deyirəm, Rusiyada Azərbaycana yönəlik nə varsa, dəstək belə gəlsə, Azərbaycanın faydasına deyil. Bunu bilmək lazımdır. Biz Rusiya ilə döyüşlərdə qurban vermişik. Müstəqil olmaq üçün qurban vermişik biz. Yəni, Rusiyadan qopmuş bir dövlət idi, belə? Bəli, təbii ki. Eynən unutmaq lazım deyil. 20 yanvar Bakıda olanda, 26 yanvar Lənkəranda oldu. Və Lənkəranda silahlı müqavimət göstərib Rus əskərini, Rus zabitini öldürərək şəhid olanlar oldu. Özünü partladı, Rus zabitlərini partladaraq şəhid olanlar oldu. Müqavimət bu şəkildə oldu. Amma bugün biz Rusiyada nəsə özümüzə xeyirli bir şey gözləyiriksə, mən özü bilmirəm nədən söhbət gedir, amma gözləyiriksə təbii ki heç bir faydası ola bilməz. Mən buyurun, sizin əlavəniz olsun. Mənim əlavəm bundan ibarətdir ki, mən yenə də burada fərqli bir qədər mövqedəyəm. Çünki ümumiyyətlə mən dövlətlərin, qonşu dövlətlərlə dinç yanaşı yaşamaq və bir-birinə qarşılıqlı hörmətin tərəfdarı olmuşam. Yəni bu növ baxımından hər bir dövlətin, dövlətdə yaşayan xalqların ixtiyarı var ki, bu və ya digər öz televiziyalarını və yaxud digər verilişlərini buraxsınlar. Amma əlbəttə ki, digər ölkədə yaşayan, digər dövlətə təhkir etməmək və yaxud sizin dediyiniz kimi... Orada səslənən talış tat birliyi və Azərbaycan dövlətini süni dövlət adlandıraraq tezliklə talışıstan qurulmasından söhbət gedirsə yox, burada mən də sizə deyim o onların şəxsi kiminsə şəxsi zərərli mövqeyi ola bilər bu amma bu dövlətin mövqeyi deyil. Bu o demək deyil ki Rusiyada yüzlərlə televiziya var, kanallar var. Kimsə nəsə bir səhv bir fikir deyirsə bu iki dövlətin münasibətləri var, qarşılıqlı münasibətləri var, bir-birinə hörmət münasibətləri. Yəni hesab edirsiniz ki həmin bu davranış və bu təbliğat Rusiya dövləti ilə heç bir əlaqəsi yoxdur. Xeyr, dövlətin əlaqəsi yoxdur. Xeyr. Təşəkkür edirəm. Hilal bəy, siz Facebook səhifəsində paylaşdığınız videolardan birində mərhum şair Əli Nasirin Azad ol Vətən adlı bir şeirində, orada himn kimi də səslənir, təfiləmirəmsə o, onu paylaşmışsınız. Və həmin himni Azərbaycan dilində də... Vətən marşı bütün Milli Azadlıq Hərəkatının himni olub. Bakıdan, İmişidən, Gəncədən, Naxçıvanda hər yanda oxunan yer gəlmişəm. Milli Azadlıq Hərəkatının himni Əli Nasir yazdı. Və səfərlərimizdə ilk Lənkəranda 90-cı ildə mitinqdə səslənib. Tək Lənkəranda səslənib, sonra bütün Azərbaycanda səslənib. Bütün Bakı Azadlıq Meydanının himni belə, ey ana vətən marşıdır. Həmin marşı. Əli Nasirin marşıdır. No, həmin marşı yazan Əli Nasir, ey ana vətən. Və əgər, əgər talış dilində oxunulursa və yaxud talış dilində öz torpağının, yurdu vəsf olunursa, burada heç bir qəbahat da yoxdur. Təşəkkür edirəm. Xalq bəy, artıq vaxtımız sona çatır. Siz bu mövzuda son fikirlərinizi buyurun. Valla, mən hesab edirəm ki, son dövrlərdə bu mövzu həddən artıq süni şəkildə ortalığa atılır. Çox süni şəkildə artılır. Yəni ki, hakimiyyətin vəziyyəti bəllidir. Hakimiyyətin insan idarə etməsi bəllidir. Son isə dövrdə süni şəkildə bu mövzu yenidən ortaya atılır ki, gündəmə, baxın, yerli-yersiz Arif Rəhimzadənin açıqlaması, ona verilən cavablar və sünni şəkildə mövzunun uzadılması bu nəyə xidmət edir? Kim edir? Nə üçün edir bunu? Bugün problemləri çözmək lazımdır ölkədə. İqtisadi problemləri, siyasi problemləri. Ölkədən çıxış yolu göstərmək lazımdır. Ölkə batır. Azərbaycan batır. Azərbaycan batanda burada hər kəs batacaq. Talış da batacaq. Türk də batacaq. Hamı batacaq. Batırıq, batırıq, ayılın. Özünüzü yenə yalancı problemlər qondarıb, real problemlərdən uzaqlaşmayın. Bax, cəmiyyət bunu bilməlidir. Təşəkkür edirəm. Hilal bəy, siz son fikrinizi... Mən də tamamilə razıyam ki, bugün əsas hansı dəyər, əsas insan haqlarının
yəni qorunmasına daha çox önəm verməlidir. Yəni hüquqi, demokratik bir dövlətin qorunması üçün əlimizdən gələni əsirgəməməliyik. Əgər bu demokratik, hüquqi bir cəmiyyət bərqərar olursa, bütün xalqların hüquqları qorunacaq və hamı da qardaş şəkildə yaşayacaqdır. Təşəkkür edirəm. Dəyərli izləyicilər, bizim vaxtımız sona çatdı. Biz Azərbaycanda baş verən proseslər və insan hüquq və azadlıqları mövzusunu müzakirə etdik. Diqqətinizə görə təşəkkür edirik.